Şirvanşahların ailə türbəsi 1435-1436-cı illərə aid edilir. Abidə kompleksin aşağı həyətində yerləşir. Türbə çox şualı ulduzları olan günbəzlə tamamlanır. Nə vaxtsa günbəzin ulduz şəkilli çökək səthi firuziyə rəngli kaşılarla bəzədilib. Kaşılar təəssüf ki, dövrümüzə dək qorunub saxlanmayıb. Portalın ən üst hissəsindəki yazılarda 12-ci surəni, Quranın 12-ci surəsinin 92-ci ayəsi haqqında deməli, oyma üsulu ilə həmin surə həkk edilmişdir və surədə bildiyiniz kimi Allahın bağışlayan və rəhimli olması qeyd olunur. Qeyd edək ki, portalın girişində həm də qeyd olunur ki, bu türbəni Şirvanşah Xəlilullah öz oğlu və anası üçün inşa elətdirmişdir. Müxtəlif versiyalara görə onun oğlunun 6, bəzi versiyalara görə 7 yaşı olub. Portalın timpan hissələrində, yəni qapının düz bucaqlı çərçivəsi ilə tağ arasında qalan səthində iki medalyon var. Medalyonların içərisindəki yazı iki cür həkk edilib. Türbədə şahın anası, həyat yoldaşı və 4 oğlu dəfn edilib. Tarixçilər deyir ki, onların ölüm səbəbləri müxtəlif olub. Gözyaşı formasında, gözyaşı damlası formasında iki medalyon yenə də işlənmişdir portalda. Portal üzərində həmçinin 12 dəfə Əli yazısı həkk olunmuşdur və eyni zamanda zəqqum ağacı, Aleandr ağacı necə ki gözyaşları, qəmi, kədər simbolizə edirdi və həmin ağacın da, həmin bitkinin də forması naxışlar şəklində işlənmişdir deməli, girişin portalına. Burada dəfn olunanlara gəlincə isə gördüyünüz kimi qəbirlərin bəziləri kiçikdir. Kiçik yaşda onun deməli, dünyasını dəyişmiş oğlanlardır. Biri 7, digəri 2 yaşında. Vaxtilə burada sözü gedən qəbirlərdən bəzi zinət əşyaları tapılıb ki, onlar hazırda Milli Azərbaycan Tarixi Muzeyində saxlanılır. Növbəti süjetimizdə həmin zinət əşyalarını da sizə çəkib göstərəcəyik. Gülnar İlqar qızı, Zaur Həşimov, Teleseher.